süreyle mən Tofiq Əsənsoy, Bakı vaxtı hesablarımız 11-ə 5 dəqiqə işlədiyini göstərir. Artıq o təhsilatı mən anons elədim. Bugün bizim studiyamızın qonağı dünyada ilk qansız döyüş romanının müəllifi yazıcı Vahid Məmmədidir və onunla qarşıdakı bir saat ərzində müsahibəmizi dinləyə biləcəksiniz və verişimizin gedişatında siz də bizə qoşulmaq imkanına maliksiniz. 493-22-58 nömrəli telefonu zəvr alıb, Vahid Məmmədə suallarınız olarsa ona bildirə bilərsiniz və həmçinin 902 SMS nömrəsinə bütün mobil operator abunəçiləri SMS yazaraq suallarını bildirə bilər. Vahid Məmmədə xoş gəlmişsiniz, salam verirəm sizə. Axşamınız xeyir Tofiq, mən də bütün Aynis dinləyicilərini salamlayıram, axşamları xeyir olsun. Yəni tək Aynis dinləyicilərini deyil, bütün oxucularımı, prestijlərimi salamlayıram. Minnətdaram. İlkin dindirməklə Vahid Məmməlini daha da yaxından tanımağa çalışacaq, hörmətli dinləyicilər. Şəxsiyyət vəsiqənizə görə adınız, soyadınız tam olaraq? Məmmədli Vahid Məmmədoğlu. Dostlarınız sizi necə çağırır? Vahid. Hansı ildənsiz? 65-ci ildən. Son zəngi hansı məktəbin heyətində işitmisiniz? Xaçmaz şəhər 1 nömrəli orta məktəbinin. Diplomunuzda ixtisas qrafasında nə yazılıb? Hüquqşünas. İndi hansı yeməkdən imtina etməzdiniz? Çox yeməklər var ki, hansına imtina etməzdim. Bunu əlbəttə ki, bizim əsl Azərbaycan pulovundan. Pulov, gözəl seçimdir. İlk məhəbbətdən neçə yaşınızda əliniz yanıb? Xatırlayırsınız mı? Deməzdim ki, əlim yanıb. Çünki ilk məhəbbətim mənim indiki həyat yoldaşımdır. Super, gözəl. Demək, əliniz yanmıyor və ya da ki, yanmaqda damıyor. Dərslərdən qaçıb nə edirdiniz şu vaxtda, Bayid Məmmədoğlu? Dərslərdən qaçıb, belə deyək də, Xaçmaz rayonunda oxuyub, şəhərində oxuyub, orta məktəbi bitirmişəm. Bizim bir nömrəli məktəbin yaxınlığında bir ərik bağı var idi. Çünki Xaçmaz meyvələrlə bol bir rayon olduğundan, hələ o dövrdə, sonralar o bağı ləğv elədilər. Məktəbin lap yaxınlığında bir ərik bağı var idi. Ərik idarə edirik. Maşın idarə edərkən, otomobil idarə edərkən özünüzə hansı mahnını ən çox zümzümə edirsiniz? Bu, axırı dövrlərdə bir haş-haş mahnısı var. Məşhur mahnı. Verişimizin gedişatında onu səsləndirə edə bilərəm sizin üçün. 1 milyon manata görə yox, 1 milyard manata görə nəyə hazırsınız? 1 milyard manata görə. Səmimi. Bəli. Daha maraqlı bir əsər yazardım. Əyalı seçimdir, minnətlərəm. Çox qədər. Hürmətli dinləyicilər, Vahid Məmmədli studiyamıza qonağı yazışıb. Xoş gəlmişsiniz, düzdür, Azərbaycanda hürmətli Vahid Məmmədli sizi o qədər belə deyək yazışınızda çox tanımırlar. Daha çox siz Rusiyada tanınırsınız və dünyada ilk qansız döyüş romanının müəllifi hesab olmuşsunuz. Yüksək tirajda Rusiyada kifayət qədər sizin əsərləriniz çap olunmaqdadır. Bildiyimə görə siz 2007-ci ildən yazıçılıq fəaliyyətinə başlamışsınız rəsmən. Maraqlı bir sual yarandı. Necə oldu ki, bəs bu vaxtdan başladınız? Yəni, nərə kimi yatmışsınız, bir gün ayıldınız və sizə belə gəldi ki, siz yazı yazmalısınız. Necə yandı? Ümumiyyətlə, mən səmimi deyim ki, 3 il bundan qabaq, adətən bütün mən yaşda olan, belə deyək, Azərbaycan kişilərinin işdən sonra dostlarla belə deyək, haradasa oturursan, yəni boş vaxtımızı ya idmanda keçiririk, ya bir yerdə oturub yemək yeməkdə keçiririk. Və günlərin bir günü mən baxdım ki, demək olar ki, bu həddindən artıq belə eyni bir məkanda, eyni bir yerdə yeknəsəklik yaradır. Və fikirləşdim ki, nəsə bir özünə bir məşğuliyyət tapmaq lazımdır ki, bu daha maraqlı olsun. Ona görə də mən yazmağa başladım, özüm üçün yazmağa başladım. Sonra təxminən, belə deyək, bir 50-60 səhifə yazıb, başım işlərə qarışdı və mən bu barədə, belə deyək ki, unutdum. Biraz, ola bilər, mistik səslənir, amma günlərin bir günü hər bir insanın taleyində belə şeylər olur ki, mən anam və atam rəhmətə gedib, onları bir neçə gün davamlı olaraq yada salırdım və fikirləşirdim. Nəcəldir. Çox qəribə bir yuxu gördüm. Nə gördünüz? Deməli, mən atam və anamı bir yerdə gördüm. Onlar müxtəlif vaxtlarda, müxtəlif zamanlarda dünyasını dəyişib. Atam daha tez dünyasını dəyişmişdi. Və mən onları bir yerdə gördüm. Çox gözəl bir güllü, çiçəkli bir belə bir məkandan mənə
baxırdılar. Çox belə deyək, ovqatları yaxşı idi, gülə-gülə baxırdılar. Və mənə bir kəlmə söz dedilər ki, sən bizdən narahat olma, hər şey yaxşıdır və sər və ilahir. Elə bil ki, onlar uzaqlaşanda birdən anam nəsə yadına salıbmış kimi mənə dedi ki, sən bir yazı yazmısan, amma tərəddüd edirsən, istəmirsən o yazını davam eləyəsən. Mən sənə deyirəm, sən böyük uğurlar qazanacaqsan və o yazını davam elə. İnandırım sizi, bəlkə də mən ömründə yazısı olmazdım. Amma o sözlərdən sonra mən doğrudan da əsəri başa çatdırdım və özümdə böyük inam hiss eləyirdim ki, bu əsər uğur qazanacaq. Uğur da qazana bildi. Rəcəb Zəyəvrov bizə. Rəcəb, salam əleyküm. Alo, salam əleyküm. Salam əleyküm, hər vaxtınız xeyir olsun Rəcəb. Axşamınız xeyir olsun. Rəcəb, buyurun, Vahid müəllim sizi eşidir, sualınız varsa verə bilərsiniz. Mən axşamınız xeyir, qonağınızı salamlayıram, Vahid müəllimi salamlayıram. Çox sağ olun. Vahid müəllimə mənim bir sualım var ki, onun ilk əsərini oxumuşam, Tunc Mələk. Demək, çox gözəl əsərdir. Onun eşitdiyimə görə bu yaxınlarda axırıncı əsər çıxmalıdır. Albaniya, Albaniya olmadı ya, Albaniya. O, biraz... Məlumat almaq istəyirsiniz o. Təxminən bilirik. Təxminən nə vaxta çıxar onu, səbirsiz də gözləyir. Minnətdarıq Rəcəb, buyurun, Vahid müəllim. Mən öz oxucum Rəcəbə minnətdarlığımı bildirirəm. Deməli, Albaniya əsəri Azərbaycanda ilk fantezi romanı olacaq. Bu romanın da yazılması belə deyərdim, maraqlıdır ona görə ki, mən son dövrlər gördüm ki, məsələn, öz uşaqlarımın o yaş dövründədirlər ki, onlar Harry Potter oxuyurlar, Ulduzların Əfəndisini oxuyurlar. Əlbəttə ki, bu bir başqa bir ölkənin deməli, ab-havası idi. Mən istəyirdim ki, bizim övladlarımızın da öz fantezi romanları olsun. Ona görə də mən tariximizə müraciət etdim və Alban tarixindən danışan, Alban dövründən bəhs edən bir fantezi olacaq. Bu romanın adı Almanerdir, may ayının axırında. İşığınızı görəcəkdir və Azərbaycan oxucuları üçün Azərbaycan dilində. Azərbaycan dilində. Çox gözəl. Joan Rowling-in mən misalını çəkmək istəyərdim. Bildiyiniz kimi bu xanım məşhur Harry Potter-in yaradıcısıdır. Deməli, bu xanım Harry Potter obrazını yaradandan sonra elə bil bu obraza sanki nifrət etməyə başladı. Çünki xanım Rowling demək olar ki, bundan başqa əsər yaza bilmir. Sanki bu çərçivədən çıxa bilmir. Bu necə haldır? Bax, necə düşünürsünüz? İnsanlar həqiqətən də xanım Rowling-dən heç bir əsər istəmirdi. Yalnız Harry Potter istəyirdi. Və xanım Rowling-də belə deyib, bu təsirə məruz qalaraq davam elədi. Harry Potter, məsələn, 1997-ci ilə mən bildiyimə görə o Harry Potter-i yazdı və bugünə kimi o Harry Potter-ın bir neçə silsilə müxtəlif versiyalarını öz oxucularına təqdim etməkdədir. Sizə gəlmir ki, bu aqibətlə üzləşə bilərsiniz və bu çərçivəyə birdən qapıla bilərsiniz. Əsas obrazınız hansı olacaq? Yox, orada deməli birinci, o da trilogiyadır. Birinci roman danışır Albaniyar adlı qəhrəmandan. Çünki o Albaniyanın cəngavəridir. Ancaq ikinci roman artıq danışır Atropatdan. Atropatdan. Bəli, bəli. Siz eramızdan əvvəl Azərbaycanın ərazisində mövcud olan qədim Azərbaycan dövlətləri. Dövlətləri, bəli, bəli. Çox gözəl, çox gözəl. İnşallah mayda yəqin ki, kitab çıxarkən bizə də təqdim edərsiniz və oxuyarıq Vahid müəllim. Vahid müəllim, ilk müsabiqəmizdən başlamaq istəyirəm. Bizim verişimizin müsabiqəmizdən, maraqlı qonaqlarımızın müsabiqəsidir. Bu tərs məsələ müsabiqəsidir. Mən sizə bir neçə sual verəcəm. Hansı ki, o sualların cavabını siz bilirsiniz. Siz suallara cavab verərkən, əgər cavab hə isə yox deməlisiniz, yoxu isə hə deməlisiniz. Gəlin başlayaq. Cəfər Cabbarlı heykəltaraş olub. Doğrudur. Madonna müğənnidir. Cavab səhvlik, yox deməkdir. Hollandiyanın digər adı Niderlanddır. Yox. Doğrudur. Gəncə Zantaqlar şəhəridir. Doğrudur. Antarktidada qəşək çimərliklər var. Doğrudur. Svetofor tərcümədə işıq fordur. Yox. Doğrudur. İndi bu dəqiqə Dubai-də qar yağır. Doğrudur. Pingvin quşdur. Putnamə Shakespeare-in əsəridir. Doğrudur. Xəmsə beşlikdir. Yox. Yox. Yox.
Hörmətli dinləyicilər, Vahid Məmmədi yazışma studiyamızda buna da sualınız olarsa 922 SMS nömrəsində SMS-də və 493-2258 nömrəli telefonunuza yazaraq verə bilərsiniz. Tunç Mələk adlanır sizin sözü gedən ilk qansız döyüş romanınız və romanda əsas qəhrəman məhz azərbaycanlıdır, Emin Ağayev. Bildiyimə görə ruslar bu əsəri Rusiyada çap etdirmək istəyərkən əslən azərbaycanlı olan bu obrazı ruslaşdırmaq təklifini sizə bildiriblər. Bu necə baş verib danışardınız? Ümumiyyətlə, bildiyiniz kimi Tunç Mələk əsəri ilk dəfə Rusiyanın görkəmli kino rejissoru Nikita Mixalkovun rəhbərliyi etdiyi Rusiya Mədəniyyət Fondu tərəfindən çap olunmuşdu və həmin fondun tərəfindən dünyanın ilk qansız döyüş romanı elan edilmişdi. Söhbət Grifondan gedirsə. Bəli, Grifon nəşriyyatından. Onu da demək istəyirəm ki, orada da müəyyən problemlər yaranmışdı. Ona görə ki, həmin nəşriyyatın baş direktoru erməni idi, Robert Ohanyan. Həmin o Robert Ohanyan belə böyük təkidlə deyirdi ki, yox, bunu çap eləmək lazım deyil və s. və s. Onda böyük bir belə deyək, şura çağırıldı. Ora çox məşhur yazıçılar, tənqidçilər dəvət olundu və demək olar ki, hamısı yekdilliklə bu əsərin çapına razılıq verdilər və həmin Ohanyan yaxınlaşaraq dedi ki, mən sizin qarşınızda baş əyirəm, mən öz səhvimi anlayıram. Amma bu əsər belə uğur qazandıqdan sonra bildiyiniz kimi Rusiyanın ən böyük nəşriyyatı Exmo nəşriyyatıdır. O çox böyük tirajlarla kitablar çap eləyir. Exmo nəşriyyat tərəfindən mənə təklif gəldi və onlar bildirdilər ki, biz böyük məmnuniyyətlə bu kitabı çap eləmək istəyirik, çox böyük tirajla və gəlin müqavilə bağlayaq. Əlbəttə ki, mən müqavilə şərtləri ilə tanış olmaq üçün ora getdikdə, onlar belə bir təklif verdilər ki, bilirsiniz, sizin qəhrəmanınız çox popülar qəhrəmandır artıq və biz bunu Rus bestselleri seriyasında çap edirik. Siz təsəvvür edin ki, Rus bestselleri seriyasının ən sevilən qəhrəmanı azərbaycanlıdır. Emin Ağayev. Bu bir qədər bəlkə biz bunu dəyişək və s. və s. Əlbəttə ki, mən belə deyək, 50-50-yə razılaşdım. Yox, əvvəlcən razılaşmadım. Hı-hı. Onlar dedi, gəlin 50-50-yə razılaşaq. 50-50-yə necə? Dedilər ki, bunun... Dedilər ki, gəlin, əgər icazə versəz, yəni öz əsərimizdə bunun anası Rus olmağını göstərərdiniz, atası da Azərbaycan olası. Mən də onlara bir söz dedim ki, mən çox istərdim ki, dünyadakı bütün qəhrəmanların heç olmasa atalar Azərbaycanlı olsun. Ən lazımdır. Ən lazımdır. Vətənpərvərliyinizə görə belə. Əsərin azərbaycanlı qəhrəmanı başına çox maraqlı hadisələr gəlir. Kitabı oxuduğum üçün bunu gözümün önündə canlandıraraq yəni sanki film kimi səhnəciklər gözümün önündə canlana bilər. Qəşəng bir bayvik, yəni bizim dildə desək döyüş filmi çəkmək olar həqiqətən də buna. Əsas etibarıyla belə deyək, yeniyetmə və gənclərin meyl etdiyi bu janrda olan filmlər Azərbaycanda təəssüf ki, çəkilmir hal-hazırda. Ona görə də məcburiyyət qarşısında gənclərimiz daha çox Avropa və Amerika filmlərinə, bu janrda olan filmlərə baxmağa məcbur oldular. Səfət Mürəmsə belə adını çəkdiyiniz Rusiyanın məşhur rejissoru Nikita Mixalkov bu əsərə film çəkmək təklifini də sizə bildirmişdi. Nəyərdə qaldı məsələ? Əlbəttə ki, istənilən film çox böyük maliyyə tələb eləyir. Bu baxımdan da deməli ilk dəfə Nikita Mixalkov onu oxuduqdan sonra, yəni o ilk oxuculardandır. Bəli. O belə bir təkliflə, yəni hətta o maliyyə qaynaqları axtardı, mən bildiyimə görə. Bizim bir neçə oliqarxlara da zəng vurdu ki, sizin həm yerliniz çox gözəl bir roman yazıb, onu gözəl film çəkmək olar. Və Exmo nəşriyyatı da məni ilə, deməli, o əsərin çapı ilə bağladığı müqavilələrdə film barəsində qeyd edib, gəlin film çəkilmək məsələsi. Ona görə bu məsələ gündəmdədir. Yəqin ki, ola bilər. Dinləyicimiz Zəvrub Mahir telefon qatındadır. Mahir, axşamınız xeyir. Axşamınız xeyir. Axşamınız xeyir. Axşamınız xeyir. Axşamınız xeyir. Salamlayıram. Sağ olun. Vahid mənim sizə uğurlar. Siz Vahid mənim oxucusunuz. Bəli. Sualınız var mı? Buyurun. Mən istəyərdim ki, Vahid müəllimin yazıları bütün dünyada tanınır. İstəyərdim Azərbaycanda da yaxşı tanınır. İnşallah elə bu yönündə işlər də görülür də. Yəni əsasən Rusiyada belə deyib məşhurdur kitablar, amma Azərbaycanda çapılmalı. Aynə televiziyasında yox, aynə televiziyasında da yalnız
tebligat olun artık bütün Azerbaycan tanıyor. Minnettarım, çok sağ olun. Minnettarım, bu da bir okucu fikriydi. Hürmetli Vahid Məlim, siz Rusiyanın meşhur Neşiyat Eksmonu'na da çektiniz. Ve dediniz ki, Rusiyanın bestseller kitabına sizin eserinizi daha koyup, bu 2008'inci eser hürmetli baş verir. Eksimo, Grifon vs. Rusiyanın meşhur neşiyatları var ki, yəqinində kitab biznesinin keyfiyyətli mexanizmlərinə nail olublar. Və orada olan oxucu kütləsini nəzərə alaraq da bir növ bu sərfərin həm də yazışı ilə konkret müqavilə bağlanılır, necə ki sizinlə bağlanılıb və müəllif vaxtlı-vaxtında qonorarını ala bilir. Mən sizdən soruşmayacağım siz nə qədər qonorar alırsınız təbii ki. Düşünürəm ki bu o qədər də etik deyil. Soruşacağım ki Azərbaycanda oxucu kütləsini nəzərə alaraq bugün nə dərəcədə kitab nəşr etdirmək müəllif üçün sərfəli ola bilər? Burada mən tanıdığım çox ədəblər var ki, yəni özləri öz vəsaitləri hesabına kitab nəşr etdirir və satırlar ki, belə deyək, heç gəlirlərini çıxarda bilmirlər. Nə dərəcədə sərfəli ola bilər Azərbaycanda? Ümumiyyətlə, mən onu demək istəyirəm ki, Azərbaycanda Azərbaycanın bir çox yazıçıları tərəfindən belə bir tendensiya yaranıb ki, əlbəttə ki, mən bu yazıçılarımızı nəzərdə tutmuram, ancaq bəzi yazıçılar onlar öz hesablarına kitablar çap edirlər və bu kitabları sonra öz yaxın dostlarına, tanışlarına, hətta belə məcburən belə deyək, təqdim edirlər. Mən bunu düzgün hesab etmirəm. Əvvəla, yazıçının işi sırf yazıcılıq olmalıdır. Belə deyək, Azərbaycanda hansısa bir kitabı çap etdirərkən, onun üz qabığı, onun karrektəsi, onun redaktəsi barəsində müəllif düşünməli olur. Çünki bu o qədər keyfiyyətli olmalıdır ki, yəni nəşriyyat tərəfindən keyfiyyətli aparılmalıdır ki, müəllif bu barədə arxain olsun. Yəni bilsin ki, onun oxucusuna belə deyək, təqdim olunan əsər yüksək səviyyədə olacaq. Üz qabığından tutmuş son səhifəsinə qədər. Biraz bu məsələlər baxımından deyək ki, mən həmişə onun tərəfdarı olmuşam ki, yəni müəllif öz hesabına kitab çap etdirməməlidir. Axı burada mexanizm də olmalıdır, Vahid müəllim. Məsələn, kitab çap olunursa onun qazancını əldə etmək məsələsi var. Nə dərəcədə? Bax, bugün təəssüf edirəm ki, Azərbaycanda oxucu kütləsi müqayisədə biraz geridə qalır Avropa oxucusu ilə. Nə dərəcədə məsələn sərf eləyə bilər? Yoxsa bu haqda siz düşünmürsünüz? Siz düşünürsünüz? Yox, mən düşünürəm və buna bir misal da var. Məsələn, mənim Tunc Mələk əsərim Azərbaycanca çıxıb. Çox gözəl də satılıb. Və bu Albaniyada Azərbaycanca çap olunacaq. Bəli, çap olunacaq. Və onu da demək istəyirəm ki, orada da çox gözəl bir mexanizm işləmişdir. Həmin o Tunc Mələk əsərinin satışında. Deməli, onu bir kitab klubu, beynəlxalq kitab klubu öz vəsait hesabını çap elədi və onu bütün marketlər sistemi vasitəsilə çox tez bir zaman... Belə mexanizm var Azərbaycanda, bu çox sevindirici bir halda. Vahid müəllim, adınıza layiq insansınız. Hər bir insan çalışır ki, öz adına layiq. Layiq olsun. Bizim belə bir müsahibəmiz var, adı adlanır, adına layiq. Yəni, biz təxminən bir dəqiqə ərzində məsələ suallar verəcəm, adi suallardır. Sualların hamısında siz adınızın baş hərfi ilə cavab verməlisiniz. Yəni, V hərfi ilə. Hazırsınız da başlayın, amma təkrar olmasın. Çətin sualdır. Orta görə bu sınavda necə çıxacaqsınız? Tərs məsələdən yaxşı çıxı. Sələ irəlidə başqa müsahibələrimizə var. Başlayaq. Çıxa bilməz. Ev yox, ev yox. Məsələn, çox versiyalar ola bilərdi. 2010-cu rövbə. Sadəcə, və mən düşünürəm ki, Azərbaycandan başa gəlir yerdə alacaq, Azərbaycan isə qalacaq. Belə bir xoşbəkli yerdə. Yox, biraz mən yazıcı kimi düşündüm. Yəni, o... Təxəllinizə necə alandı? Bundan
ondan başqa biraz ədəbi qanunlara istədim riayət eləyim çünki ədəbi qanunlara anladım sizi. Yox, bu müsabiqəni keçdik. Keçək suallara. Hörmətli Vahid müəllim, bu gün mən Rusiyada ən populyar və əsərlərinin mütəmadi satışda olan Azərbaycan yazıçılarının adını deyəsə olsaq, məsuliyyətlə iki nəfərin adını çəkə bilərəm. Birincisi Çingiz Abdullayev və eyni zamanda siz Vahid müəllim. Çingiz müəllim vaxtı ilə gecə şousunun qonağı da olub və sualım belədir ki, siz oxuyursunuz mu onun əsərlərini? Çingiz Abdullayevin yaradıcılığına maraqlanırsınız mı? Əlbəttə ki, mən Çingiz müəllimin əsərlərinin çoxlarını oxumuşam. Hətta bu ilin iyun ayında Exmo Nəşriyyat tərəfindən mənim yeni bir kitabım çapdan çıxacaq. Oradakı romanlardan biri mən Çingiz Abdullayevə həsr etmişəm. Eləmi? Çox gözəl. Ən azından belə deyək, iki həmvətənimiz bir-birə dəstək olmalıdır. Çox gözəldir. Və Çingiz Abdullayevin belə deyək də adını hallanması bu sizə də və ümumiyyətlə Azərbaycanlara gətirə bilər. Çingiz müəllim ümumiyyətlə çox işıqlı insandır. Yəni biz həmişə o mənə necə belə gözəl münasibət göstərirsə, mən də çalışıram onun qarşılığında. Çox gözəl. Fəxrimizsiniz hər ikiniz. Çoxları onu və ümumiyyətlə dedektiv janrında əsər yazan yazıçılara estrada pop yazıçıları deyə müraciət edirlər. Yəni bu ondan irəli gəlir ki, yəni bu janr bəziləri deyir ki, ədəbiyyatın elə də ciddi janrı deyil. Sırf popülyarlıq qazanmaq baxımından məhz mənim bu janra müraciət edəmişsiniz, yoxsa yazıcı təxəyyülünüz o dairədə çıxa bilmir? Necə düşünürsünüz? Mən belə hesab edirəm ki, nə üçün mən özüm dedektiv janrına müraciət etmişəm. Bəlkə də siz yüksünarsınız, bəlkə də ona irəli gəlir, bəli, bəli, bəli. Çünki mən ümumiyyətlə belə hesab edirəm ki, müstəntiq istintaqçı, o apardığı hər bir cinayətçi, demək olar ki, bir kitabdır. Orada bir müəyyən bir insanın taleyindən söhbət gedir. Əgər o cinayətçi məhkəməyə göndərilib, demək, insan cəza alırsa, onun taleyinin bir hissəsi orada əks olunur. Eyni zamanda da o, onun törətdiyi əməl sübut olunmursa, tam olunursa, yenə də onun taleyində bir dövrdür, yeni bir etapdır. Bu baxımdan mən hesab edirəm ki, dedektiv və bayevik janrı mənə daha yaxın olduğundan mən bu janra müraciət etmişəm. Amma məsələn, belə deyək, fantezi janrı artıq bu dedektiv janrı deyil. Eyni zamanda belə deyək, klassik janrda, klassik stildə əsərlər də yazıram və demirəm bugün, sabah, müəyyən müddətdən sonra oxucularım belə əsərlər də oxuyacaq. Çox maraqlıdır. Yəni sizi fərqli amplada siz deyə bilərik. Siz dediniz ki, yurtdaşınız və səhv etmirəmsə prokuror olmaq orqanlarında iş yerində çalışırsınız prokuror olaraq. Çox qəddarsınız. Öz işinizdə yoxsa ümumiyyətlə mülayim olmalıdır. Deməzdim ki, mən qəddaram. Ancaq sərtəm və qanunların aliliyini həmişə. Təbii məsələ. Yəni, hüquqşünas sənələri zaman belə olmalıdır. Ən azından mən iqtisadçı hüquqşünas olduğum üçün mən sizə başa düşə bilirəm. Bəs həyatda nə dərəcədə mülayimsiz və əsərsiz? Mən belə deyək də, haqqımı, hüquqlarımı və yaxud da belə deyək, mən əsərləşdirməyə yapıqlarımı qızarlanırlarsa mən çox gözəl münasibət bəsləyirəm. Başa düşdüm. Yəni, dəymə mənə dəyməyib tərəfiniz, feyli. Gəlin bunu qısa bir psixoloji testdən yoxlayaq. Siz nə dərəcədə həyatda mülayimsiz? Sənətinizdə, işinizdə anladım. Suallara cavab verməklə siz kompüterin nəticəsi ilə tanış olacaq və kompüter müəyyən edəcək. Siz həyatda nə dərəcədə mülayimsiz? Başlayaq. Sizə inanırım. Siz dostlar. Təsəvvür edin ki, siz bütün həftəni işləmişsiniz və öz istirahat günündə dostlar onun evində işində sizə kömək edir. Razılaşarsınız, razılaşarsınız. Çalışınıza ümumi dostunuz haqqında görməli bahsedirsiniz. Dostunuza, maşınınıza bir gecəlik verərsiniz. Görsəm ki, ona çox lazımdır. Yəni, belə bir işi var ki,
gerçek davranmanız. Yoksa anlayanla siz təsirlərinizi çox. Bir yataram, sonra biz bu dinləyicilər və verilişin əvvəlində siz qeyd elədiniz ki, bir mahnı var, onu çox xoşlayırsınız. Xarş-xarş, elə mi? Pizika Toz qrupunun ifasında olan həmin mahnıya gəlin qulaqsaq, ardınca kompüzerin nətəcələri ilə mən sizi tanış edəcəm. Hörmətli dinləyicilər, studiyamızın qonağı yazıcı Vahid Məmmədlidir. Onun suallarınız olarsa 493-2258 nömrəli telefonu zəvr və 902 SMS yaza bilərsiniz. There isn't anything left to say. İndi sizə kompüterin nəticəsini, testin nəticəsini sizə çatdıracaq. Diqqətlə qulaq asın. Görək, həyatda ciddi bir ixtisasa prokuror olan Vahid Məmmədli həyatda nə qədər mülayimdir. Sizə ürək açıq insan demək olar. Və bunu da ətrafınızda olan insanlar bilir. Və həmin sizdən istifadə edir. Başından bağlı çıxır ki, siz öz kumunuzun sayını hətta əlbəbiyi sevə-sevə yığa bilər insandır. Dostlarınıza görə isə onlardan keçməyə qalmaq. Dostlarınız ama çox deyil. Qəddalıq sizin işinizdən var. Bundan başqa bu qəddalıq onun üçün nəcəb edilmir. Çalışırsınız ki, ideal haqqı olasınız, sizin zəif yeriniz tam olar. Dostlarınızı təsirə edirəm ki, mənə deyilə doğru paylaşırsınız.
aynıydı hanımlar yoksa yoksa ne? Yok. O maşınla mı var? Maşınla mı var? Alalım bizi. Vay benim, biz Çingiz Abdullayev'le danıştık ve sizden danıştık. Maraqlı paralellər müəyyən edirəm sizin həyatınızdan, həyatınızdan yaradıcılığından. Onlardan biri oldu ki, hər ikiniz qısaca hüquqşünassınızdır. Və bəlkə də yazıcılıqda dedektiv və döyüş şanlarına müraciət, bəlkə bundan gəlir, necə ki, özünüz vurguladınız. Mən sizə və Çingiz Abdullayev bir həm də təmiz olaraq, həm də ona görə minnətdaram ki, hər ikiniz populyar qəhrəmanları, yəni Drongo və Emin, milliyyətcə Azərbaycanlılar. Və dünyanın hər bir yerindən hər bir oxucu onu çox gözəlmir. Təbii məsələdir ki, bu yazıcının uydurduğu, bir növ qəhrəmanlardır. Bu, belə deyil, əsərin janrından da isə ola bilər. Bəs real olaraq, bugün Azərbaycanda bugünün qəhrəmanlarını görə bilirsinizmi? Var mı? Əlbəttə ki, var. Var. Belə deyək, haradasa bu öz peşəmə vurğunluq çatmasa. Amma mən hesab edirəm ki, bax, deyək ki, bugünün istintaqçıları, bugünün müstəntiqləri, onların 90% qəhrəmanlardır. Çünki onlar gecə-gündüz çalışırlar. Ya, bunlar mənim gözümün qarşısında baş verən hadisələrdir ki, mən necə çətin bir peşənin sahibi olduqlarını mən hər zaman görürəm. Xüsusən də Azərbaycanda, o ölkələrdə, mən bildiyiniz gibi Rusiyada da işləmişəm prokurorluq orqanlarında. Ancaq bizim Azərbaycanda mən prokurorluğun müstəntiqləri qədər səviyyəli, onların doğrudan da, deməzdim hamısını, amma bir çoxlarını qəhrəman səviyyəsində görürüm. Çox gözəl. Əslində, doğrudan da çox məsuliyyətli bir şeydir. Təsəvvürləyin ki, istintaq hələ başa çatmayıb, istintaq davam edir. Cinayətkar hər an, belə deyək, müstəntiqin həyatına, ailəsinə, şəxsi həyatına müdaxilə edə bilər, bəzən belə hadisələr olur. Və bu, doğrudan da çox məsuliyyətli və çətin bir şeydir. Sizə bu işinizə də uğurlar arzulayıram. Rusiyada çap olunacaq növbəti əsərinin Tunç Mələk və onun davamı olmalıdır. Əsər səhv etmirəmsə, belə adlanır, Geksagen yolunda çap olunacaq. Yenə də Emin Məmilliyimə görə bu əsərdə də yer alıb və Rusiya prezidenti Putinə qarşı. Təfəllə Putin, yoxsa... Mən orada konkret ad çəkməmişəm, amma Rusiya prezidentinə qarşı. Rusiya prezidentinə qarşı terror, terroru zədəsizləşdirir. Bilmirəm, bu real həyatda nə dərəcədə baş verən bir hadisə olub, amma əlçənd əsər fantezi janrında olunur. Yox, bayvik. Bayvik, bu da döyüşdür. Döyüşdür, çox güzəl. Əlçənd döyüşsə demək, bu o qədər də real hadisələrə sevkənməz, amma buna baxmayaraq, Rusiya prezidenti və ümumiyyətlə onun adının hallanması, yəni onun vəzifənin, belə deyədə, adının hallanması Ruslar tərəfindən necə qarşılanıb və həm də ki, onun Azərbaycanlı tərəfindən xilas olunması necə qarşılanıb? Mən başa düşəm siz, nəyə görə bu sualı verirsiniz. Ümumiyyətlə, mən öz qəhrəmanım Emin Ağayevi yaradanda əsas fikrim o idi ki, ona böyük, belə deyək, diqqət yönəldim. Yəni, onun hərəkətlərinə, onun intellektual səviyyəsinə, digər ölkələrin insanları ona oxuyanda birinci Emin, yəni Angela Dibrunda kimi gedir, Tunç Mələk. Eminə vurularaq bütün Azərbaycana, Azərbaycanlılara vurulsunlar. Digər tərəfdən də yəni əsərin sujet xəttində belə bir məsələ çıxır ortaya ki, Rusiya prezidentinə qarşı terror aktı hazırlanır və bunu Azərbaycanlı qarşısına alır. Yəni, bildiyiniz kimi deyək ki, Rusiyada bizim 2 milyon həmvətənimiz yaşayır. Bunu bir növ mən qeyd etməkdən onu nəzərə tutmuşam ki, yəni yeri gələndə Azərbaycanlılar hər şeyə qadırdılar. Onlar terrorun qarşısını almağa da, qəhrəmanlıq göstərməyə də, yəni intellektual səviyyə baxımından da, belə deyək də, bu adi bir vətəndaşa qarşı da yönəlmiş terror aktı olardı. Amma sujet baxımı xətti ilə əlaqədar olaraq mən onu Rusiya prezidenti olduğunu göstərdim. Və əlbəttə ki, nəşriyyat ilk növbələrdə bunu bir qədər, belə deyək, tərəddüddə səhv etmirəmsə, onlar hətta prezidentin özündən də icazə alırlar. İcazə alırlar. Çox maraq. Təbii məsələdə, o zaman prezident bu kifayətlər prestijli və yüksəkdir. O, deyək ki, böyük məmuniyyətdir. Çünki mənim ilk romanımı oxuyub, ona görə də, deməli, böyük məmuniyyətlə icazə alırlar. Razı verir, çox güzəl. Mən bilən, bax, biz hər halda şeydən danışdıq, yəni terrordan danışdıq sizin əsəriniz olan və əsərləriniz
detektiv və fantezi üsulları da olsa da, amma düşünürəm ki, müəyyən faktlar var. Məsələn, mən Tunç Mələkdə İraqın Brave həbsxanası ilə bağlı maraqlı bir epizod yadıma düşür. Səddam Hüseyn tərəfindən onun açılması, Ustalların Amerikalılara qarşı mübarizə aparmasına yönəldilməsi. Yenə belə bir sual verim sizə, bir başqa sferada. Amerikanın bugün terror adı ilə İraqı necə halini bombalamasına nə dərəcədə haqq qazandıra bilirsiniz bir Azərbaycanın bir vətəndaşı olur? Əlbəttə ki, hər bir halda dinc əhalinin güllələnməsi, onların məhv edilməsi yol verilməzdir. Hı-hı. Amma terrora qarşı mübarizə aparmaq lazımdır, hər bir vasitə ilə. Ən azından siz prokurorsunuz və hüquqşünas olduğunuz üçün buna sıra verir. Xeyr, yəni bu belə olmalıdır. Yəni, belə deyək də, həmişə hər insanın terrorist olub-olmamasını müəyyən etmək mümkün deyil. Yaxşı bir sual gəldi beynimə bu anda, hürmətli Valim mənim. Təbii ki, bu aktualdır, terrorçu məsələsi. Məsələn, adi bir insan şəhərə gedərkən, yolla gedərkən terrorçunu necə tanıya bilər? Sizcə, bir, ən azından bir hüquqşünas təcrübəsinizdə, belə deyə, praktikanızda deyərdiniz. Necə tanımaq olar terrorçu? Ümumiyyətlə, indi belə bir, deyək ki, son dövrlərdə bu Əl-Qaida ilə bağlı müəyyən bir obrazlar yaranıb. Haradasa saqqallı, deyək, çarşafda və s. və s. Amma bu individualdır. Yəni, həmin insan belə paltarlarda geyinmədə olmaya da bilər. Bəli, tam dəqiqliyə demək olmaz. Onun görə də, yəni, buna profesional gözü ilə baxmaq lazımdır. Onun özünün aparması, hərəkətləri və s. və s. bu çox çətin məsələdir. Amma müəyyən profesional nöqteyi nəzərindən əlbəttə ki, şübhələr ola bilər. Nədənsə Avropada daha çox terrorizmin obyekti olaraq məhz islamçıları görürlər bəzən. Məsələn, xüsusən də başını bağlayan, çarşabda olan qadınlara qarşı bu günlər, məsələn, Belçikada bu qanunvericiliyində qanun qadağan olur. Yəni, artıq qadınlar orada başını bağlaya bilməz. Eyni zamanda Fransada buna görə cərimə edirlər. Yəni, qadınlar necə münasibətdir belə qərar alır Avropanın? Ümumiyyətlə, biz həmişə Avropanın ikili standartlarından danışırıq. Həmin ikili standartlar eyni zamanda bizim Qarabağ məsələsi ilə də bağlı tez-tez ortaya çıxır. Ona görə də onu belə götürsək, onların öz rahibələri də şəhərdə başı bağlı və səhərdə gəzirlər. Fransız filmlərində görmüşsünüz. Hətta cinayətkarlar manastıra girib o rahib baltalarında gizləniblər. Amma müsəlmanlar buna etməzlər. Amma müsəlmanlar etməzlər. Əlbəttə ki, bunlar hamısı ikili standartlardan da olur. Sezura münasibətiniz necədir, hürmətli Valim? Mən elə gəlir ki, hər bir insanın içərisində mənəvi sezur olmalıdır. Hər bir yazıçının içərisində. Belə deyək də, hansısa bir əsər yazıb, həddindən artıq bugünkü gündə məşhurlaşmaq olar. Orada çox şeylər yazmaq olar və s. və s. Amma mən hesab edirəm ki, hər bir yazıçı ilk növbədə özü öz sezur olmalıdır. Özü o yazdığı kitabın çünki kənardan baxıb bir ən azından baxmalıdır. Nə dərəcədə qəbul olunur, qəbul olunur. Bizim növbəti rubrikamız sensor olmasaydı adlanır. Bu bir çox qonaqlarımızı çox təəccübləndirən bir rubrikadır. Səsini işləyəcəksiniz və danışdığı əhvalatı işləyəcəksiniz. O əhvalat zamanı belə bir səs olacaq. 3-4 yerdə təxminən. Və siz o səsin altında gizlənən sözü tapmalısınız. Öz məntiqinizdə diqqətlə qulaq asın ki, söhbət əslində nədən gedir. Başlayaq. Mən uzun müddət xaricdə yaşamışım və Azərbaycana döndükdə özümə uyğun olan həyat tərzimi sürməyə davam etdim. Demək olar ki, tamamilə xoşbəxt insanım. Lakin bir qəribəliyim mənə yaşamağa imkan vermir. Deyim söhbət nədən gelmir. İşdən gələndən sonra mən paltarımı dəyişirəm və çıxıram küçəyə. Düzdür, əvvəl-əvvəl utanırdım, amma sonradan örgəşdim. Mən yol kənarında durub, maşınları saxladı, məşğul olub, Bakını tərk edirəm. Sonra məni şəhərin kənarına gətirən sürücü yol kənarında qoyar və uzaqlaşır. Mən isə yenə də maşın saxladı, Bakıya evə gedirəm. Arabada məşğul olan insanlara normal baxılır. Lakin Azərbaycanda bu dəb yoxdur.
çox böyük tarixi var və mən öz dostlarımı buna həvəsləndirmək istəyərdim. Ümidvaram ki, xaricdəki kimi də Bakıda bizim, yəni həvəskarlarının öz barı olsun. Söhbət nədir ki, bu cənab onun işlə məşğul və kimlərin barının olmasına da müfəcəndə axıq? Məncə maşın yuyanların. Maşın yuyanlar. Düşündünüz ki, gecə yarısı o maşın yığır və Azərbaycanda buna o qədər yaxşı baxılmır, o qədər dəvdə deyil, amma xaricdə dəvdəli. Maşın yumaq, yoxsa maşın yumaq sizcə bizə dəvdə deyilmi? Yox, biraz o nəyət çıxı gəlir maşın yumaq. Məsələn, haradasa saxlamışsa, çıxımsan bu ara. Sizdə, mən sizə bir ipucu olaraq deyə bilərəm ki, kömək olaraq, maşınla bağlı bir şeydir. Maşınla bağlı bir şeydir. Nə ola bilər, siz maşın yumaq deyirsiniz. Mən uzun müddət xaricdə yaşamışım və Azərbaycana döndükdə özümə uyğun olan həyat tərzimi sürməyə davam etdim. Demək olar ki, tamamilə xoşbəxt insanım. Lakin bir qəribəliyim mənə yaşamağa imkan vermir. Deyim söhbət nədən gəlir. İşdən gələndən sonra mən paltarımı dəyişirəm və çıxıram küçəyə. Düzdür, əvvəl-əvvəl utanırdım, amma sonradan örgəşdim. Mən yol kənarında durub, maşınları saxladıb, avtostopla məşğul olub Bakını tərk edirəm. Sonra məni şəhərin kənarına gətirən sürücü yol kənarında qoyur və uzaqlaşır. Mən isə yenə də maşın saxladıb, avtostopla Bakıya evə gedirəm. Avropada avtostopla məşğul olan insanlara normal baxılır, lakin Azərbaycanda bu dəb yoxdur. Avtostopun çox böyük tarixi var və mən öz dostlarımı buna həvəsləndirmək istəyərdim. Ümidvaram ki, xaricdəki kimi də Bakıda bizim, yəni avtostop həvəskarlarının öz barı olsun. Tamam, elə doğrudur. Sizə süper avtostopdan gəlir, növbəcə bayraqları. Avtostop yeni ümumiyyətləri yol yoldaşı bu çox maraqlı bir anlayışdır və xaricdə çox dəvdədir. Yəni, məsələn, tutaq ki, kimsə rayondan Bakıya gəlmək istəyir, Bakıdan rayona getmək istəyirsə, özünə yol yoldaşı seçir və deyir ki, hara gedirsən, gəl gedək məndə bir yerdə baxsın. Amma sonsuz, sadəcə gedir, bir də danış məndən söhbət edirək ki, əvəzində, mən yatmayıb gedirəm, gedirəm, çox maraqlı düşür, amma təəssüf ki, üstə verək getsək, gedirək, o, polunu vermək Bu çox maraqlı bir mədəniyyətdir. Söhbətlərimizi davam etdirək, hörmətli Vahid müəllim. Mən biraz sizin Eksimo Nəşriyyatının məşhur redaktorlarından biri ilə vaxtında mübahisəniz də düşüb. Bilmirəm, o həmin ermənilə söhbət gedir, məcləşmişsiniz, qol güləşdirmə və s. laxar. O nəyələ bağlıdır? Hə, deməli, yox. O, Eksimonun redaktorlarından biri İlya Matuşkin. Aha. O belə 2 metr hündürlüyündə qabaqlar Əfqanistanda və s. yerlərdə döyüşmüş bir keçmiş rus zabitidir. Bu döyüş romanları redaksiyasının redaktorudur. Əlbəttə ki, mən çox iddia ilə bir azərbaycanlı olaraq ilk əsərini birdən-birə Eksmo Nəşriyyatı çap eləyir. O biraz bir növ belə deyək, istehsa ilə ki, siz ki Bayevik deyilsiniz, necə oldu ki Bayevik yazdınız, mənəm Bayevik, mən vuruşmuşam və s. və s. Mən ona belə sakitə cavab verdim, dedim ki, şərt o deyil ki, siz Əfqanistanda vuruşmuşsunuz, mən də xüsusi təyinatlı orduda xidmət eləmişəm. Dedi, onda gəl biz qollarımızı güləşdirək. Görək kim güclüdür? Hə, görək kim güclüdür və bütün redaksiya yığışmışdı. Əlbəttə ki, onu, belə deyək də, mən qoymadırsa 1.85 saddı, amma o 2 metr 10 santı, daha cüssəli, belə bir insandır. Və mərc nədən gəldiniz? Hə, mərc belə oldu ki, əgər, deməli, mən sənin qolunu qatlasam, sən bir də Bayevik yazmayacaqsan, belə bir sözdür. Yox, əgər sən mənim qolumu qatlasan, ümumiyyətlə mən deyəcəm ki, belə deyək də, nəinki Eksmo bütün Rusiyada səndən yaxşı Bayevik yazan yoxdur, bunu deyəcəm. Çünki mənim qolumu deyir hələ qatlayan. Deyəcə oldu, kim qatlıqdır? Deməli, bütün redaksiya heyətinə biraz bu maraqlı gəldi. Qəribə bir hadisə baş verdi. Deməli, mən ilk növbədə fikirləşirdim ki, elə edim ki, o həmin amma mənim qolumu qatlanmasın. Yəni, bir az uzun çəksin. Çünki onun cüssəsinə, qollarına və s. baxırdım. Fikirləşirdim ki,
taktiki yanaşmak lazımdır. Eyni zamanda bir Azerbaycanlı olarak istedim ki, elbette ki ben galip gelim. Deməli, Matyushin əlimdən yapışdı və onun ilk beynindəki oldu ki, həmən an qoyunu qatlasın. Amma məndə fikir ona yönəlmişdi ki, bir qədər onu saxlayır. Səbirlə gözləyir və sonradan... O görəndə ki, qol gedmir, məndə qolum getmir, bir an çaşdı və o anda da mən onun qolum qatladı. Çox güzel, Sofiyyət. Əsrlərinizin yüz qabığında qəhrəmanın şəkli əvəzində və sizin öz şəkliniz var. Mən görmüşəm bunu. Bu nədən ilə gəlir? Özünüzə həddindən artıq vurğunuzdan mı? Vahid mənim yoxsa nədən? Yox, valla mən sizə bir şey deyim. Məsələ burasındadır ki, artıq ilk vaxtlar bunu Rusiya nəşratları təklif edirlər. Yəni, mən buna çox belə deyək, təkidlə inad etsəm də, onlar bunun səbəbi nədə götürürlər? Deməli, ilk kitablarda, belə deyək, bunu mənim özümü bəlkə də az tanıyırdılar. Ancaq bir neçə kitablar çap olunduqca, o redaktorlarla ünsiyyət olduqca, günlərin bir günü onlar mənə dedilər ki, daha biz hansısa bir ideal bir şəkil axtarıb bu üz qabığına vurmaq barədə fikirləşməyəcək. Biz elə gəlir ki, sənin əsərlərinin qəhrəmanız elə sən özünə. Elə sən özünə ola bilərsin, görə bilər. Yeri gəlmişsiniz, siz Vlad Mamişov belə deyək, təxəllüsü ilə o kitabları yazılırdı. İndi daha sonra, deyəsən, Vahid Məmməd ilə olacaq. Bəli, bəli, bəli. Daha sonra Vahid Məmməd adı ilə. Bu da mən Çingiz müəllimə minnətdaram. Hörmətli Çingiz müəllim mənə dedi ki, artıq sən həddindən artıq məşhurlaşmağa başlayırsan. Bu elə öz adından. Öz adınızı versin. Birbaşa. Gilbert Wells adı sizə nəyisə deyir? Bəli, o Amerikanın böyük yazıçılarından biri. Doğru, doğrudur. Bu insan Alimlər Müharibəsi adlı məşhur əsərin yazıcısıdır. Əsər 1897-ci ildə yazılmasına baxmayaraq, 2005-ci ildə ekranlaşdırılıb. Və baş rollarının birində Tom Cruise çəkdi məşhur aksiyonlardan biri. Belə halların baş verməsi sizi nə dərəcədə rahatlayır? Çünki, məsələn, vaxtında qiymətləndirilməyən əsər sonradan peşmançılığa gətirə bilər mi? Məsələn, necə düşünürsünüz, sizin bugün yazdığınız əsərlər bugün üçün aktualdır, yoxsa gələcək üçün də aktual ola bilər? Ümumiyyətlə, mən hesab edirəm ki, biz hər hansı bir əsəri yazarkən əslində onun bu an, belə deyək, böyük şöhrət qazanacağı, onun birdən-birə şedevrə çevriləcəyi barəsində fikirləşmirik. Bu, zamanın, taleyin işidir. Yəni, əsər ola bilər ki, öz qiymətini həmin anda alsın, elə əsər də ola bilər ki, uzun müddət keçəndən sonra alsın. Yəni, bugünkü gündə bizim deməyimiz ki, mən çox belə gözəl yazıcıyam, mənim əsərlərim şedevrdir. Mən hesab edirəm, bu düz deyil. Ola bilər ki, hansısa əsərim bugün, hamı tərəfindən sevilir. Ola bilər ki, 100 ildən sonra daha sevimli bir əsər. Doğru proqnozu zaman özü verə biləcək. Zaman özü verə biləcək. Sizə belə bir sual da verim. Nə vaxtsa, nə vaxt Azərbaycanın Tolkieni dünyaya parlayacaq? Misal üçün, məşhur Üzük Hökmdarı əsərin dünyada məşhurdur bu əsər. Biz Azərbaycanlılar nə vaxtsa sinəmizə vuraraq deyə biləcəkmi? Bax, misal üçün, İngiltərədə bax, o qardaş oxuduğu kitabın müəllifi məhz Azərbaycanlıdır. Məhz söhbət fentezidən gəlir. Məhz fentezidən. Necə düşünürsünüz? Mən hesab edirəm ki, indi Allah qoysa, Allahın köməkliyi ilə may ayının axırında Albaner əsəri çapdan çıxacaq. Artıq bir çox dünya ölkələrinin nəşriyyatları bu barədə danışıqlar gedir. Deyə bilmərəm ki, o əsər məhz Tolkienin Üzüklərin Əfəndisi əsəri kimi şöhrətə qədər. Bu, bir az təvazökəraqdan kənar çıxardı. Mən özüm haqqında deyə bilməzdim. Amma mən hesab edirəm ki, mənim Albaner əsərim heç də Tolkienin o əsərindən geri qalmaz. İnşallah təki olsun və biz də fəxr edək, təbii ki, bununla. Hörmətli Vahid müəllim, bizim gələn saat dinləyicilərlə mövzumuz akəmiz olacaq və mövzumuz belə bir sual altındadır. Kişi hiss edən kimi qadın onun azadlığını məhdudlaşdırır. O, qadını atacaq ya da soyuyacaq. Belə bir ifadə var. Sizcə bu bütün kişilərə mi aiddir? Bir də deyil. Yəni, kişi hiss edən kimi qadın onun azadlığını məhdudlaşdırır. Aha, başa düşdüm, başa düşdüm, başa düşdüm. Yəni, mən cavab verməliyəm. Sizcə o bütün kişilərə mi aiddir? Yəni, o qadını atacaq həmin kişi yoxsa soyuyacaq? Yox, bütün kişilərə aid deyil. Bütün kişilərə aid etmək. Hamı da var, bütün kişilər də var belə, amma yəni bütün kişilər atmırlar, yəni
belə deyək ki, bu bir aksioma deyil ki, onda hökmən, mütləq bu qadın. Atmasalar da mı soyuya bilirlər, ola bilər? Ola bilər. Onun yerə də qadınlara məsəl görürəm ki, öz həyat yoldaşlarını çox sıxma, babamaya sıxmasın. Minnət hanım, gələn saat mövzusu olacaq, hörməti. Nəcər 493-2258-ə saat 11-də xəbərlərdən dərhal sonra zəng vura bilərsiniz və 902 SMS nömrəsində indidən SMS-ləriniz qəbuldur. Bütün mobil operator abunəçiləri bizə yaza bilər. Kişi hissədən kimi qadın onun azadlığını məhdudlaşdırır, o qadını atacaq ya da soyuyacaq. Bu, bütün kişilərə aiddir. Bugün isə bu saat ərzində bizim studiyamızın qonağı yazıcı Vahid Məmmədoldu. Mən sizə minnətdarım Vahid Məmmədim, bugün studiyamıza təşrif buyurduğunuz üçün sizə yaradıcılığınızda, fəaliyyətinizdə, işinizdə və şəxsiyyətinizdə bol-bol uğurlar, müvəffəqiyyətlər arzularım. Minnətdarım. Çox sağ olun, mən də sizə öz minnətdarımı, bütün aynət dinləyicilərinə, oxucularıma öz minnətdarımı bildirim. Çox sağ olun, yeni-yeni əsərlər oxumaq arzusu ilə. Çox sağ olun, hörmətli nəşət gələn sadə qədər. İndi isə Imagination.